Hər vaxtınız xeyir, hər kəsə salam. Hal-hazırda sizlərlə şirin çörək resepti bölüşəcəm. İlk öncə onu nəzərinizdə çatdırım ki, kanalıma abunə deyilsənizsə, abunə olmağı və videonu sonunda izləyib, bəyənməsəniz əgər bəyənmə butonuna basmayı unutmayıb. Keçək lazım olan ərzaqlara. Mən 4 stəkan undan istifadə edirəm. Yarım stəkan şəkər tozu, 1 stəkan süd, 1 yemək qaşığı droj, yəni maya, 1 ədəd yumurta, sarısın üzəri üçün istifadə edəcəm, vanilin və 100 qram çərəyağı, duz, 1 çimdik və sarı göyük biraz rəng qatsın deyə. Keçək hazırlanma qaydasına. İlk öncə südü əlavə edirəm qabıma. Süd, onu da qeyd edim ki, əli yandırmayacaq temperaturda olmalıdır. Üzərinə yarım stəkan şəkər tozu və 1 yemək qaşığı drojı əlavə edib, yaxşı şəkildə qarışdırıram. 10 dəqiqə bu şəkildə gözlədirəm. Daha sonra üzərinə 1 ədəd yumurtanın ağını əlavə edirəm. Və 100 qram kərəyağımı əlavə edib yenə qarışdırıram. Bir çimdik duz və bir çimdik sarı kök əlavə edirəm. Sarı kök olmasa da olar. Sadəcə həm faydalı olduğu üçün, həm də biraz rəngi sarı olsun deyə mən istifadə edirəm. Siz əlavə etməyə də bilərsiniz. Onu da qeyd edim ki, ərzaqlarla daha ətraflı açıqlama hissəsində tanış ola bilərsiniz. Ətraflı şəkildə qramları ilə yazmışam. Vanili isə una qarışdırıb əlavə edirəm. Öncə qaşıqla qarışdırıram, daha sonra əlimlə yaxşı şəkildə yoğururam. Onu da qeyd edim ki, siz unu əlavə edərkən az-az əlavə etməyə çalışın. Çünki sizdə olan stəkanın qramı eyni olmaya bilər mən istifadə etdiyimlə, yəni həcmləri eyni olmaya bilər. Bu şəkildə unumu əlavə edib, artıq bərkidikdən sonra əlimlə yaxşı şəkildə yoğururam. Hələ yapışmayan möhkəm yağlı bir xəmir alınır. Daha sonra xəmiri 2 saat müddətində gəlməsini gözləyirik.
Artıq xəmiri yoğurdum, üzərinə dəsmalı örtüb, bir saat bu şəkildə gəlməsini gözləyirik. Üzər üçün ayırdığım yumurta sarısının üzərinə az miqdarda duru yağ əlavə edib, qarışdırıb bu şəkildə gözlədirik. Bunu bilməmiş olmazsınız, ancaq bilməyənlər üçün deyim ki, bu şəkildə olanda yumurtanın üzü qaymaqlamır, yəni qurumur. Mayalanmış xəmiri soba listinə yağlı kağız sərirəm və əlavə edirəm xəmirimi bu şəkildə. Biraz yastıladıram, yenidən yarım saat 45 dəqiqə gözləməyə alıram və üzərinə yumurta sarısı çəkdiyim üzərinə bu şəkildə istəsəniz edə bilərsiniz, vilkaliyi sala bilərsiniz, istəsəniz etməyə bilərsiniz. Daha sonra isə vilkaliyə deşiklər atıram, bu nə üçün lazımdır? Üzərində yersiz qabarmalar olmasın deyə. Və üzərinə qara çörək otu səpirəm. Bunu kündürdə əvəz edə bilərsiniz və yaxud da istifadə də etməyə bilərsiniz. Mən görüntü olsun deyə əlavə etdim. Bu şəkildə artıq sobaya 180 dərəcədə öncədən isitdiyim sobaya verə bilərəm. Budur, artıq hazırdır. Hər tərəfi eyni şəkildə qızarıb, yumuşaq və çox gözəl ləzzətli şirin çörəyimiz hazırdır. Resepti götürüb hazırlayacaq olanlara indidən nuş olsun. Bəyənib kanalıma abunə olmağı unutmayın. Sağ olun.